Kanalımızın dəyərli izləyiciləri, bu gündən sizə Xırdalanda 596-515 marşrutundan 20 metr məsafədə 3 otaqlı kombili kredit. Tək şəxsiyyət vəsiqəsi ilə kredit. 30 min manata ilkin ödənişlə belə gözəl bir ev təqdim edirəm. Zəhmət olmasa yaxınlaş, gözəl qardaş. Bura evimizin xudmani həyətidir. Qazı, suyu, işığı, kombisi, padvalı, kürsüyə baxa bilərsiniz. Gözəl həyəti, 6 daş kürsülü. 3 otaqlı həyət evimizin ilkin ödənişi 30 min manat. Bəli. Burada girən kimi bizi mətbəx qarşılayır. Mətbəxin bir dənə genişliyinə bax. Cüt daş. Bura aboy vurulacaq. Bura bizim bir otağımız, aynasının qarşısı gördüyünüz kimi açıqdır və yerdən hündürdür. Hündürlüyü bir dənə görsək, zəhmət olmasa, yəni kürsü çox böyük kürsüsü var. Burada sanuzel qovşağıdır, hörmətli izləyicilərimiz. Aksesuarlar yığılıbdır. Yəni qalanda nə çatışmayan şey var, qoyacağıq. Burada digər ikinci bir yataq otağıdır. Radiatorlar qoyulubdur. Burada isə evimizin zal hissəsidir və aynasının qarşısı açıqdır. Evimiz 3 otaqlıdır. Qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi, sənədləşmə birbaşa notariusda. Qanuni şəkildə notariusda. Yəni aylıqlar hamısı notariusda ödəniləcək. İlkin ödəniş 30 min ödəyirsiniz. Ümumi qiymət 55 min manat. Aylığa bax hələ, 700 manat. Ümumi evin dəyər qiyməti 55 mindir. Amma yox, nağdı istəsəniz bu evi, nağdı qiymət 50 min manat. Bu evi qaçırmayın. Behi götür gəl. Sağ olun, var olun.